Rusiya-Ukrayna arasında müharibə devam edərkən beynəlxalq ictimaiyyət də böhranın həlli üçün səylərini səfərbər edib. Bu məqsədlə Moskvaya səfər edən BMT-nin baş katibi Antoni Guterres ilə Putin arasında yaşanan anlaşmazlıq kameralara yansıyıb. Digər tərəfdən Qərb ölkələri rəsmi Kiyevə dəstəklərini davam etdirir. Suriya və Liviyada istifadə olunan gəmi əleyhinə raketlərin Ukraynaya göndərilməsi planlaşdırılır. Rusiya İzyum istiqamətində qüvvələrini artırır. Belqrad vilayətində 2 diviziya İskəndər M raketi yerləşdirib. Rus hərbiçiləri təxliyə kərbanlarını ateşə tutur. Bir neçə yaşayış məntəqəsində humanitar fəlakət yaşanır. Bunlar Ukrayna Silahlı Qüvvələri baş qərargahının hesabatında qeyd olunub. Rəsmi məlumata görə son sutkada Ukrayna ordusu Rusiya Silahlı Qüvvələrinin Su-25 təyyarəsi, K-52 helikopteri, 3 operativ taktiki puası, 2 qanatlı raketini məhv edib. Donetsk və Lugansk vilayətlərində qarşı tərəfin 9 hücumunun qarşısı alınıb. 9 tankı, 11 artilleriya sistemi, 4 xüsusi və 17 ədəd zirehli texnikası, 16 avtomobil texnikası, 4 yanacaq doldurma stansiyası və 1 zenit qurğusu sıradan çıxarılıb. Mövqələrə indirilən aviasiya zərbələri nəticəsində rəqib çoxlu sayda canlı qüvvə texnika itirib. Qərargahın məlumatında həmçinin bildirilib ki, Rus hərbiçiləri hazırda Xarkov şəhərinin infrastrukturlarına aviasiya zərbələri indirir, Azovstal zavodu ərazisindəki müdafiə qüvvələrini mühasirədə saxlayır, Mariupol istiqamətində fasiləsiz atəş açırlar. Rusiya Prezidenti Vladimir Putin isə BMT-nin baş katibi Antonio Guterres ilə görüşdə Mariupolda hücumun dayandırıldığını iddia edib. Bildirib ki, Buçada baş verənlərin də Rusiya ordusuna aidiyyatı yoxdur. Əksinə, qarşı tərəfin mülkü şəxsləri canlı qalxan kimi istifadəsi cinayətdir. Putin Guterres'i Ukraynalı əsirlərlə görüşməyə də dəvət edib. Həmçinin bildirib ki, hərbi əməliyyatlara baxmayaraq diplomatik yolla razılaşma əldə edilə bilər. Humanitar dəhlizlərin fəaliyyəti ilə bağlı isə tərəflər arasında ziddiyyət yaranıb. Ukraynada əsas vəzifə humanitar vəziyyəti yaxşılaşdırmaqdır. BMT və Beynəlxalq Qızıl Xaç Komitəsi Mariupoldan dinc əhalinin təxliyəsi üçün hərbiçilərlə işləməyə hazırdır. Ukraynanın ərazi bütövlüyünün pozulması BMT nizamnaməsinə uyğun gəlmir. Baş verənlərdən narahatıq. Deyirsiniz ki, Rusiyanın humanitar dəhlizləri işləmir. Sizi aldadıblar. Dəhlizlər fəaliyyət göstərir. 100 mindən çox insan yardımımızla Mariupoldan gedib. İnsanlara sivil münasibətin nümunəsi göz qabağındadır. Siz həmin insanlarla danışa bilərsiniz. Rusiya BMT-ni universal qurum hesab edir və onu hər zaman dəstəkləyəcək. Bəzi həmkarlarımızın fərqli yaxud üstün hüquqlara malik olması barədə sözləri bizə qəribə gəlir. Çünki BMT nizamnaməsində deyilir ki, beynəlxalq ünsiyyətin iştirakçıları gücündən, tahiliyindən və ya coğrafi vəziyyətindən asılı olmayaraq bərabər hüquqa malikdir. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova da bildirib ki, Kiyev rejimi insanların Azovstaldan çıxmağını istəmir. Onun sözlərinə görə Zelenski ofisinin məqsədi bu vəziyyətdən öz maraqları üçün istifadə etməkdir. Rusiya-Ukrayna müharibəsinin ikinci mərhələsində tez-tez gündəmə gələn nüvə təhlükəsi ilə bağlı isə Kiyev rəhbəri Volodymyr Zelenski açıqlama verib. Bildirib ki, Rusiya qüvvələri Zaporojye və daha 2 atom elektrik stansiyası üçün də təhlükə yaradıb. Dövlət başçısı beynəlxalq təşkilatları Rusiyanın nüvə texnologiyası və obyektləri üzərində nəzarətə çağırıb. Rusiya qüvvələri Ukraynaya 3 hava zərbəsi endirib. Raketlər Zaporojye, Xmelnitski və Cənubi Ukrayna nüvə stansiyalarının üzərindən birbaşa uçub. Bu nədir? Onlar bizi təhdid edirlər? Sözüm yoxdur. Belə çıxır ki, Ruslar Çernobıldakı faciənin nəticələrini heç bir zaman başa düşməyiblər. Moskvanın nə qədər nüvə silahına və müvafiq texnologiyalara malik olduğunu bilə-bilə dünyada heç kim özünü təhlükəsiz hiss edə bilməz. Əgər Kreml rəhbərliyi Çernobılda nə olduğunu unudubsa, bu o deməkdir ki, onların nüvə obyektləri və texnologiyaları üzərində total nəzarət tələb olunur. Potensial təhlükənin fərqində olan Qərbin Ukraynaya hərbi dəstəyi davam edir. Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Mikhailo Podolyak Twitter səhifəsində yazıb ki, dünyanın 40 müdafiə nazirinin dünənki əlamətdar görüşündən sonra Kiyevə silah təchizatı həm sürət, həm həcm, həm də sadələşdirilmiş logistika baxımından əhəmiyyətli dərəcədə artıb.